Muğallı İsmail'le Avtambil yolunda sürüşme gözlenilmeden elif hesadlar törenip ki gidiş geliş bir anda dayanıp hatta 4 metre derinlikte çökmeler kayda alıp artık hesadlar aradan kaldırılıp. Nəqliyyatın təhlükəsiz hərəkətini təmin etmək məqsədindən Muğanlıdan İsmayıllı və əks istiqamətdə bir neçə saatlıq hərəkət məhdudlaşdırılıb. Sürücülər alternativ olaraq Bakı-Şamaxı-Yevlax avtomobil yoluna, yəni Ağsu aşırımına yönəldilib. Ərazidə səhər saatlarında nəqliyyatın hərəkəti... Muğanlı İsmailli Qəbələ avtomobil yolunun yeniden qurulması layihəsi çərçivəsində yolun 2-ci kilometrliyində tikinti quraşdırma işlərinin aparılması məqsədilə müvəqqəti xidməti yol istifadəyə verilmişdir. Dünən axşam saatlarında həmin yolda müəyyən qədər sürüşmə olmuşdur və bununla da bağlı nəqliyyatın hərəkətində çətinliklər yaranmışdır. Bakıdan gəlmişik, gedirik İsmailə istirahətə. Yolda biraz narahatçılıq var idi, sürüşmə var idi. O da ki, texnika işləyir hər şey qaydasında. Nəzarət altında da hər şey. Yaxşıdır, düzəldiblər. Texnikalar işləyirdi, bu keçid var. Muğanlı İsmayıllı Qəbələ yolunun ilk 14 kilometrlik hissəsi geoloji və hidrogeoloji cəhətdən daha mürəkkəb və sürüşmələrə ən çox məruz qalan hissəsi hesab olunur. Bu səbəbdən yol boyunca hərəkətin fasiləsizliyini və təhlükəsizliyini təmin etmək məqsədilə sözü gedən yol yenidən qurulur. Muğanlı İsmayıllı Qəbələ yolunun yenidən qurulması layihəsi çərçivəsində yeni yol aktiv sürüşmə sahəsindən yan keçməklə inşa edilir. Bundan başqa sözü gedən ərazidə yolun uzunömürlü və davamlı olması məqsədi ilə sürüşməyə qarşı tədbirlər də görülür. Bu çərçivədə sıva istinad divarlarının, drenaj sistemlərinin tikintisi və digər mühəndis işlərinin icrası davam edir. Vahid Fəxri, Nüşabə Hidayətqızı, Space Xəbər Ağsu.